Yəni bax bu gün teatrda da oynayırsan, teatrda varsa. Elə onu düşünürdüm o deyədi. Bax teatrda oynayan, teatrda oynayan aktyorlar sənətə fədakarıq, falanıq, bu slozunqdan yaşayırlar. Mən məsələn indi o məni vurur. İndi mən onu desəm onların düşməninə çevrilərəm və məni qınayarlar. Ki teatr lazımdır. Ac qarına sənət olmur, bir dənə bunu istəyir. Teatr kök, kök olmalıdır. Yəni ki, bir mən o kökdən başladım, orada bir iki nüansı gördüm və gördüm ki, o deyil və uzaqlaşdım düzdür. Teatrı mən filmdən, kamera qarşısından daha çox sevirəm. Sadəcə belə oldu ki, bizə kino sahəsi inkişaf eləmir də indi, dayanıb. Gedəcək iki yer var da, ya teatrdır, qazanc yoxdur da, bu normaldır, bunu bana deməliyik. Normal qazanc olsa, niyə də? Normal, o yox, teatrda hal-hazırda, mən başlayanda başqaydı məbləq, indi qazanc var, o heç. Baxın. Bizə toya gedirin, mən də gedirəm toya. Mən hər dəfə bunu, sırf teatr məsələsindən və sən dediyin kimi sənət deyən müğənnilər tərəfindən danışıram da, teatrda yaxın Gürcüstana baxanda, çox geridir. Orada Ali və Nino'nun 3D formatında olan tamaşasına getdim. Mən başa çıxdım ki, bizim teatr yoxdur. İncirsiz incir. Yoxdur. Aktorlar incirsiz incir. Aktorluq deyil bu. Aktorları burada atmıyor. Biz tabi olan tərəfi. Ümumiyyətlə, teatrda çalışan kim deyirəm? Biz aktorlar tabi olan tərəfi. Misal üçün, mənə deyirlər ki, mən açıq deyim də buradan, bir mövzu var, ona burada dəymək istəyirəm. Mənə son zamanlar 3-4 dənə çox böyük bir layihələrdən təklif gəldi, filmlərdən. Mənim qabağıma şərt qoydular, bunu Ənvər özü də bilir. Dedilər ki, sən komediyaxanadan çıxmalısın. Niyə? Biz ciddi janrda, dram janrında, o birisi tarixi janrda film çəkirik və tamaşaçı səni az da olsa unutmalıdır. Çünki biz orada gündəli hadisələri səhnələşdiririk. Orada hər tipajda mən oynayıram, bilirsən də, ağ, boz, qara, hər tərəfli. Və sən tamamilə beynini verməlisən bura. Yaxşı, bunu istəyirsiniz məndən. Amma reallıq deyə bir şey var. Mənim kürəyimdə olan, belə deyək, ailəm var. Elə mənim özüm özümə bəsəm. Cavan qızam. Məndə heç bir gəlir yoxdur. Və məsəl üçün, aktorların öz kollegalarımdan bir dəfə bu mövzuda çox dalaşmışam. 12 il bundan qabaq, yeni-yeni başlayanda. Sənət, sənət, ac ol, sənətkar ol. Mən indi bir sual verim. Ac sənətkar necə gedib varlı adamın həyatını oynayacaq? Yəni, bunu dəfələrlə... Ac sənətkar, varlı, yenə də varlı düşüncəsində ola bilməyəcək. O, bu havanı yaşamayacaq. Yaşaya bilməyəcək. Ancaq oynayacaq, kameraya oynayacaq. Onu keçirtməyəcək içindən. Elə olmur. Mən cəzələdə xanım, ümumiyyətlə, o, sizə dəvət eləyən adam rejissordur. O, peşəkar insan deyil. Nə mənim? Bəli, Ənvər o cavabı verdi ya. Eyni cavabı da Ənvər dedi. Yəni ki, mən Ənvər Abbas. Yəni, mən özüm də eyni cavabı dedi. Sən bəsən hazıra nazir olmaqsan da, gedə özün bir araşdırır, bir yeni bir sima ortaya çıxarmağa çalışır. İndi bu adam komedi xanada simalardan biridir və xalq da artıq Zarni xanımı o simada tanıyır. Sən niyə görə bunu gətirib tarixi hansı obraz eləməksən? Həm bunu oğrayırsan oradan, həm oranın nüfuzunu aşağı sararsan. Eyni zamanda bu adamın simasını dəyirsən və özün də ki, mən heç eləməyim, hazır otur. Özü o məbləği vermir. Və reyting verəcək də mən gələcək, tutaq ki, komedi xanada baxanlar buna baxacaqlar, məsələ bağlanacaq. Yəni bizdə problem olur. Amma vaxtımıza çox az açılamaqlar qoysun. O da bilir axı, medianı yaxşı tanıdığı üçün bilir ki, nə danışsam, kimdə malacaq və çox gözəl bilir. Yəni ki, araşdırma yoxdur da, təmbəllikdəndir bunlar hamısı. Zərinə xanım, niyə çağırsın? Yeni bir aksesi tapdaq. Teatrlar dedik biz, cırtdan, uşaqlar üçün cırtdan tamaşası keçirilir. İlham Qasımovun keçirdi. Yəni, hər il, bax, belə olmalıdır. Teatrlar artıq inkişaf eləməlidir. Antik teatrdan çıxmalıdır. Bir antik teatrımız qalsın. Repertuarını yeniləməlidir. Repertuarlar dəyişməlidir. Yeni repertuarda yeni tamaşalar var. Çox yaxşı tamaşalara baxdım. Bir də səhv etməyəmsək, gənc tamaşaçılar teatrında, repressiya dövründə olan bəylərimizin, xanımlarına aid bir tamaşa var. Kod adı... Kod adı VX. VX. Kod adı VX. Vətən xainlərin arvadları. Çox gözəl və bütün aktrisaları mən orada ayaq üstü alqışladım. Ürəklərini qoyurlar da, ürəklərini. Yəni, dəyərli dostlar, bu bizə də aiddir. Aktorlara da, ifaçılara da, jurnalistlərə də, hətta bəyək zarafat elədiyim avtomobil ustalarına da, musiqiçilərə də aiddir. Dinləmək lazımdır, inkişaf eləmək lazımdır, dəyərli dostlar. Mən bir şey deyim, çox xahiş edirəm, onu vurgulayım. Son zamanlar musiqi baxımından deyirəm.
Son zamanlar həqiqətən də ifaçılarımız keyfiyyətli mahnılar ifa etməyə başlayıb. Hər gün qeyd edirəm onu. Yeni gənclər, bəli, istər gənclər olmayan nümayəndələr çox gözəl mahnılar çıxardır, çox gözəl işlər görür. Çox sevinirəm ki, o durğunluq bir müddət durğunluq oldu. Bir yəni, müddət... hansı bir 7-8 il, 7-8 il, bəlkə də 10 il eynən. Biraz ağır, ağır çox musiqi keçdi, həyatı keçirdik. Bəli, bizim... İndi hal-hazırda çox gözəldir. Belə də davam etsin. Aşağıda dedim, bizim bir ara modelləri gətirdilər, çəkdilər. Aktyor, aktrisaların heç kimi çəkmirdilər ki, modelləri daha ucuz qiymətə çəksinlər. O küləy idi, gəldi, getdi. Eyni müğənnilərdə də küləylər gəldi, getdi və əsil üzlər qaldı. Daha nə küləylər olacaq?